Rusiyaya Azadlıq Legionunun döyüşçüləri Rusiyanın Belqorod vilayətində əməliyyat keçirib. Döyüş nəticəsində Rusiya ordusunun təxminən 150 nəfərlik motoratizator otası xeyli sayda hərbi texnikası məhv edilib. Bu barədə Ordu saytı xəbər yayıb. Sözügedən legion Belqoroddakı döyüşlər haqqında açıqlama yayıyaraq bildirib ki, hərbi əməliyyatın məqsədi Rusiyanın Ukrayna ilə sərhədində demilitarizasiya zonası yaratmaq, təhlükəsizlik qüvvələrini məhv etmək və Rusiyadakı mövcud tərbiə siyasət sistemə müqavimət imkanlarını nümayiş etdirməkdir. Lejyon qarşıya qoyulan məqsədlərə nail olunduğunu iddia edib. Qeyd edək ki, Ukrayna tərəfində vuruşan Rusiya könüllülər korpusunun və Rusiyaya azadlıq lejyonunun döyüşçüləri Mayiniyim ikisində Belqorod vilayətində əməliyyata başladığını elan ediblər. Bəzi kütləvi informasiya vasitələrində yayılan xəbərlərə görə, Rusiya Belqorod vilayətini müdafiə etmək üçün öz qoşunlarının bir hissəsini cəfədən həmin əraziyə köçürüb.